Ukrayna Silahlı Qüvvələrinin 128-ci Dağ Hücum Briqadasının əsgərləri minatanların ateşi ilə düşmənin T-72 tankını məhv edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin mətbuat xidməti sosial şəbəkələrdə məlumat yayıb. Məlumata görə 128-ci ayrı dağ hücum briqadasının əsgərləri Ukrayna müdafiəçilərinin mövqeyinə zərbə endirməyə hazırlaşan düşmən tankını dəqiq mina atan atəşi ilə məhv edib. Hədəf 120 mm-lik kalibirli mərmi ilə zərərsizləşdirilib.